Fertliton. Aktardığın indirim ve fırsat Saliton'dadır. Güçlü performans ve 1 TB yaddaşlı Acer Notebook indi indirimle 769 manata. Notebook'la birlikte Lenovo planşetini ise 18 ayda cemi 79 manata elde edin. Fırsatlara dokun. Telefon 180. Resmi site saliton.az. Salam uşaqlar. Sizə sürprizim var. Mənlə getməyə hazırsınız? Gəlin. Uşaqlar, sürpriz necədi? Xoşunuza gəldi? Uyal, məktəbli arzuları. Officeite mağazalar şəbəkəsi, Saliton mağazalar şəbəkəsi, Berk Glukozanın baş sponsorluğu, İstiqbal Mebelin sponsorluğu, Möcüzə yağları. Mütləq sabah gedirik balığa. Havalar da yaxşı keçirir, əsl balıq havasıdır. Ay, sən uşaqları da xəbər elə, 2-3 maşın gəlir, belə maraqlı olsun. Keçən dəfə o uşaq dediyində 60-70 yaşındakı kişilər kaşanızı yiyib gedərsiz balığa. Şüşmüş eləməmək üçün. Nə problem? Ay, ağlın özünə getməsin, mən arvad sözü ilə oturub duran kişilərdən deyiləm. Hə, dedim sabah vəssalam da. Ay, keçən dəfə Tofiqin ayağı sürüşdü, düşdü gölə. Batdı tamam palçığa. Tofiqsiz getmirik, ha. Yerə görə narahat olma, orada sağ solamısı mənim qohumlarımdır, yer tapıb qalarıq. Bir danışdıq da sabah, hazırlaşırıq. Hazırlaşırıq, hə, oldu, sağ ol, sağ ol, sabaha qədər. Sən bir dəqiqə dayan, söz demək istəyirəm sənə, amma hirslənəcəksən. Hə, onu da deməyə də, aynəcə, deməyə. Yox, yox, deməsəm də mən hirslənəcəm. Tüstü qulağımdan çıxacaq. Hə, deyək. Bir daha deyim. Sən birinci dəfə deyil də, gedirsən balığa, düzdür. Deyirəm ki, bu boyda kişi səhərdən axşa kimi oturacaq belə, oturacaq, 2 dənə, 3 dənə kilkə tutub gətirəcək, üstümə ki, mən balıqdan gəlirəm. Gün təpəvə vuracaq. Elə 5-10 manat verərəm, gedib özüm qəşək təzə balıq alıb qızardır, deyərəm də. Nə var burada? Nazı, bu futbolla balıq məsələsini arvadlara izah eləmək olmur da. Hə, sən bazardan alınan balıqla öz tutduğun balığın dadındakı fərqi bilmirsən. Niyə bilmirəm ki? Qayma! Bir dəqiqə gələ bilərsən bura. Bu deyil, ilan balığı fısıldayır, fısıldayır, çağırır. Gedim görüm nə deyir. Ürəyim partladı, yemama gəlsəydi deyərdim. Elə də həvəslənirsən, yaşat xəbər deyəcəksən. Sən ərə gedəndən bu ev üçün problem səndə. Bura bax, birinci hamıdan qabaq sən ərə getmişsən, elə problemi də sən başlatmışsan. Sən Çingizvin problemi indiyə qədər tutarmır, əyəm. Ay, atuz yatmayıb hələ. Hə, loğ xəbər, nə olub, tez də görüm. Amma xətrimə dəyirsən, loğ xəbər nə deyə? Mən birdən ki, sənə bəd xəbər demişəm, məndə elə şey yoxdur. Ba, şükür, şükür, azıb da xəbər deyir, desin, mama bir sevinsin, hə. Ay, mamuşduluğumu ver. İlqar sabah gəlir. Ba.
Bilmədim sevinim bu xəbərə, bilmədim kədərlənim bu xəbərə. Reaksiya verə bilmirəm, reaksiya. Deyim də, nə reaksiyadır? Deyəcəm, ara buranlıq kimi çıxacaq. Ara buransan. Amma məndə elə şey yoxdur, amma özün də bilirsən. Hə, deyil. Amma məncə bu xəbərə sevinmək lazımdır. Deyil. Niyə? Niyə? Niyəsində deyim. İlqar gəlirsə, 100% ki, pulu qutarıb gəlir. O pul olsa gələr, şad günün qoyub bura gələr. Yox, deməli pulu qutarıb. Pulu qutarıbsa deməli nə? Gəlib ev ala bilməyəcək, ortada ev yoxdur. Hara gəlir, harada qalacaq, bax. Atını da biləcək. Sənə nə bax, sənə nə pulu qutarıb, ya cibin doldurub pulla gəlir, sənə nə? Necə yəni mənə nə? Neyini bu İlqar? Yerimi dar eləyir. Yerimi dar eləyir. Sən yerimi dar eləyir, yoxsa Çingizi ver. Düz demirəm, mama. Sus. Ağzımda deyirəm ki, atovuz yatmayıb. Didi-didi-didi-didi. Düz deyir. O qız düz deyir. Haqqına danışır. Sən yum, yum. Görün nə deyirəm. Elə mən də, siz də birləşib bir şey fikirləşək ki, sabah nə eləyəcək? Yaxşı mama qurban. Yaxşı atovuz da yatmayıb. Oturaq bir otaq məxrəcə gələk ki, səhər açılacaq. Nə deyəcək, nə eləyəcək, harada qarşılayacaq, harada yerləşdirəcək, harada yiyəcək, harada içəcək. Gəldim, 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 sındırma. Aç da, müsibət sənə, sənə nasqa kimi 8 saat açırsan qapını. Necə qabaqdan gəlmişdi yerirə? Hardasan, hə? Hardasan bayaqdan? Bacın yer gəlmişdi. Gözlədilər, gözlədilər, bir 5 dəqiqə olar getdilər. Xəbərim var. Necə yəni xəbərim var? Aşağıdaydım da. Gözlədim ki, çıxıb getsinlər, sonra qalxım yuxarı. Üzə gəlmək istəmədim Mailinlə. Tanımıram bəyəm onu. Niyə elə deyirsən? Hə? Neyini be sənə? Neyini ki, dayı? Mənə görə kim birinci sözü nə olur? Burç pul ver də, burç pul ver də. Burç pul istəyirəm səndən, dayı təngə cazana gəlmişəm. Sənin üçün nə fərqi var? Əsas yedilər, içdilər, deyib gülüb, şıllaq atıb çıxıb getdilər. Hə? Belə yerin məlumə, bir gözəl yemək içmək vardı. Səbişə də sağ olsun, üz ağardan süfrə sağ olsun. Aa, əcəb, əcəb. Mən bir də əllərimi yum, indi gəlirəm. Sağ ol sənin Səbişə, heç görə... Ay! Nə oldu? Bu nədir batda ayağıma? Oy, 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 oy. Vay, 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 otur görürüm. Vay, deyə yıxılmışdım, tələmə məni. Ay, yəqin, qab-qaşığın sınığı deyə görməmişik. Nə qab-qaşığın sınığı? Nəsə sındırıb da? Bacın uşağıdır da, körpədir. Çəkdi üstəni. Qab-qaşıq töküldü, hamısı belə sındı, dağıldı. Vay, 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 xeyir gəlmir onlardan, xeyir gəlmir. Hədə uşaqdır da. Beləcə, hələ, prosto qablar olub, eybi yoxdur, buna baxın. Səbişənin ceyzi idi. Nə danışırsan? Hə, xurstal. Nəskanın verdiyi o çəksin xurstalı deyirsən? Bilmirəm, para. Ay, baba, bu da xurstalıma, deyənə bilmirəm, ay, baba, deyənə bilmirəm. Ay, bana yıxıldım. Tezsin, spirtdən yoxdan, zaten getirirken, tezələ girək. Çıxardım da. Tezələ, ayma, öldüm, ayma, ay, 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 ağrıya dözə bilmirəm. Ay, Allah, ay, ama xeyir gəlmədi bulardan, ömür billah. Yatmamısan ki, evdadi? Yok, yok. Hə, nə oxuyursam? Buna baxın, mən də yenə belə ilə yedim, qutardım da laqımı. Nə olub, ən hocam? Elə bir istəyirdi, niyə kondisioneri vurmursan, yoxsa? Hə, vurarsın. Hələ, ha. Deyirəm ki, Ayvidadiyim. Qoy bunu kitabı. Hə, yaxşı, ha. Deyirəm, çoxdan da İlqar gəlib bizə gəlmir. Gəl, onlar sabah qonaq çağıraq, bir oturaq qəşək-qəşək deyək, gülək, eləmi? Həşi, gəlsin deyəndə ki, bayaq sən aşağı düşəndə İlqar özü mənə zəng eləmişdi. Necə yəni, sənə zəng? Ala bilməz, sənə niyə zəng edəcək? Yox, zəng elədi. Dedi ki, sabah gəlirəm. Sənlə vacib söhbətim var. Dedim, haralardasan, ey, neçə vaxtı üzünü də görmürüm. Dedi, aeroportdayam, samolyota minirəm. Haradadır? Hara? Aeroportda samolyot. Ay, üçün, samolyot. Sən nə dedin, o nə dedin? Həşi, nə deyəcəm, onu şit-şit zarafatını bilmirsən. Ha? Mən dedim, görünmürsən. O da dedi ki, samolyota minirəm. Yəni, mən göydə oluram, göylə gedirəm. Siz yerdəsiniz, mənim üzümü haradan görəsiniz? Buna baxayım, elə dedi, hə? Sən də elə dedin. Buna baxayım, düz demirsən elə. Mən nari zarafat eləyərdim, amma dedim, pərdəni götürməyək. Deyirəm, iş mənim ağlıma gəlmədi, belə deyim, görürsən, fikirirsən mi? Samolyotda ölür də elə şiç-şiç danışsın, gizgi danışsın. O, saçın kraskalayıb Moskvadan bura elçi gələndə gərək yox deyiliyor. Saçını kraskalamışdı ki. Hə, görmədiyiniz, hə? Asın içəyəm. Evdə arvad var, gəlsin, asın.
Mən hambal döyülən. Öyəşdi, bax, Ali özü qatdalıyır, özü açın. Ay, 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 mən dözə bilmirəm bu nağlısına. Mənim ayağıma batan bu şişə sizin dilinizə batıydı. Onu da bilərdiniz, Aliq nə çəkir. Oy, oy, oy. Qiyamət sənə, Aliq. İndi qonşular eşidib fikirləşir ki, Aliqın ayağı iki yerə bölünüb, ayaqsız da ona görə qışqırır. İğnənin ucu boyda şişə qırıntısı batıb, mən ayağı var. Gəl, ver bura əlbə. Hə, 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 olur. Nəfəs bitən eləyir. Nədir? Ölürəm, mən ağrıdan dözə bilmirəm. Yaxşı, sən canım, sən yat, sən. Yatmıram. Bax, sən niyə o cehizli qabarımı gətirib qoymursan ortalığa? Mənim sualıma cavab ver yenə. Niyə? Cavab ver. Aliq, qabdır da, nə olar ki? De ki, sınan qab olsun. Uşaqdır da, dayısı deyilsən, dayısının evində gəlib qab sındırıb, ətcəb eləyib. Sonra... Ay, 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 ay. Aliq, nə oldu? Qorxdum, əbəsdi də, ay, ay. Aparıcıyam sən çıldağa, başdağa buradan buradır. Ya da gecələr qoy, əyləq qoyun başıma, deyəm. Aliq! Deyəm, üçüncüsü qaldı. Əlbə fırsat düşməyib, Əliq. Oy, oy, öldüm mən. Özdə o şeydulları mənə misal çəkmə ya. Mən onun borcundan dayı kimi vaxtında, necə lazımdır çıxmışam. Yaxşı, bəli, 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 məktəbə gedəndə, birinci sinifə gedəndə. Bu boyda portfel aldım, şeylərdim belinə. Yadından çıxır. Bu boyda portfelə görə də bir həftə gözlə yuxu getmədi, Əliq. Arvad olan bəndə, bir dənə yoddan silonkadan vurmadın, yaxşı ki, o əskini yandırıb qoydum. Daha bəsdir, indi aparacam ayağıma gips qoyarlar, yaxşı Aliq, bəlkə onda sakitləşərsən. Ölürəm mən, ölürəm. Aliq, narahat olma. Sınan qablar içərisində bir dənə vaza idi ki, dəyərli qiymətli olan. O birilər ortalıqda işlətdiyim qab-qaşıq idi. Ona görə səncə qiyamət qaldırma, səsindən başım ağrı deyə. Səbə açacam o cəhizliyimdəki qabları işlədərik, canımızda artıq deyil ki, yad. Təbii qızım, sən... Uşağın dili tutuldu, yalaq bilin mənim səsimdən. Yox, işinim. Mən sənə deyirəm, ha. Sən heç bir qabı çatmayacaqsan, mənim üçün atına mindirmək. Mən sənə dedim. Aliq, cəhiz... Mən sənə dedim, danışma ki, nən. Qabı çıxartmayacaq ki... Olcunda yiyin. Bəs... Maskurada. Aliq, qab... Çıxartmayacaqsan, dedim, vəssalam, başıma at, yat ki, nən. Aliq... Amma mən yatmayacaqam, bə. Elə bil ki, Məlik Məmmədin yarasının üstünə duz səpiblər. Səhərə qədər mən zarıldayacaqam. Görüb siz yatmıyorsunuz. Kənardan baxanda deyir ki, bəxti verdiyi nəzakət dört gün ərkəni var. Dək, dəkənlərimə, ulanıma bax. Əşi, sən sula, su həyatdır. Bacı, neçə gündür danışırsan? Deyirsən, danışırsan, mənim fikrimi yayırsan. Amma bir daha deyil, gəlir, pul verməyə yaddan çıxın. Pı, oğlu, üç dənə söz bilir səni. Oldu vermədim. Bacı olanda verir də. Bu, yoxdur deyildi. Allah bərəkət versin, nə deyirəm? Ayday, salam, necəsən? Ayma, bir dəqiq olar səni. Nə olub yenə? Söz deməliyəm, təəccüb. Sözüm var, burada dedi, özgə adamdır, dayındır da bu. Deyim. Qoy, mən bir dənə suyu bağlayayım, boş-boş axmasın. Dey görüm, hə, sən dey. Ayma, İlqarla danışdım. Dedim, gəlib papıya nə deyəcəksən? O da dedi ki, nə deyəcəm? Deyəcəm ki, mən gəlmişəm, harada qalım? Ev var, qalım. Mən dərdimi gördüm, bax. Ay, səxiş, bacıya kömək elə də sən. Mən harada yerləşdirəcəm bu uşağı? Deyirəm ki, bəlkə dosta... Deyən görüm, dost niyə? Elə evinizdə apar, saxladı İlqarı bir neçə gün, nə olacaq ki? Hə, bacı qurban? Hə, mən də gələrəm İlqarla. Yerdən çox yer var, nə danışırsın? Ay, saxlı. Mütləq bizdə qalmalıdır, nə danışırsın sənə? Qalmasın, hə? Nə olar? Mən də gedərəm, başqa yerdən taparam, elə xeyri başqasına verirəm. Mən deyirdim ki, hər halda bir qəpikdən quruşdan sənə qalardı da. Xeyri? Hə, nə danışırsan? Gəlsin, qalsın. Ay, sağ ol. İlqar da bizdə qalsın. Lap elə gəlsin, Nərminə də bizdə qalsın. O ifritə gülə var, adı gülədə özü gülməz. O nə deyəcək? Hə, sən mənə tanımırsan, uşaqlıqdan tanıysan məni. Mən desəm, arvat kimdir? Lap istəyirsən, indi zəng eləyim. Deyim ki, dolma büksün, qonaqlar gəlir. Lazım deyil, o dolmanı yüz dəfə başımıza çırpar ki, dolma pişirmişdim, gərək deyil. Dayan görüm, qoy, gör, görmə, asara qoydum, bayaq. Al bəlliliyi. Deyirəm, səxiş, sən həmişə mənim arxada ayağım olmuşsan. Həmişə, bacın qurban sənin boyuna. 50 matlıq deyilsənsə, arxada ayağına ölməmişəm ki. Ay, sağ ol.
Heç nə. Heç zat da arxayın ol. Dayını həll elədi məsələni. Həll elədi. Çingiz. Bəli. Nə oxuyursun burada? Yay tapşırıqlarının şahı olan İzə Nəşriyyatının yay tapşırıqları vəsaitini oxuyuram. Bu kitabda 7 fən 12 həftədə cəmlənib. Ana dili, riyaziyyat, oxuyub anlama, ingilis dili, həyat bilgisi, informatika və məntiqlə yanaşı zəka oyunları da var. İzə ilə bu yay daha maraqlı olacaq. Bu vəsaitləri apar bəy qızına, özünü oxuyub başa düşmədiklərini də o sənə izah eləsin. Nuş olsun qızlar. Amma deyirəm ki, bir dəfə də heç olmasa siz durun Atos üçün bir yemək bişirin də. Ayma, ax, babancaq sən bişirən yeməklərin dadını, qoxusunu tərifləyir. Bilmirsən ki, mama mətbəxdə 100% qarğıdalı yağın əldə edilmiş kərə ləzzətli möcüzə yağı ilə bişirdiyindən dadlı ləzzətli olur da. Onda belə çıxır ki, möcüzə yağı ilə mən də bişirsəm yemək dadlı olar, nərmiş də. Bilmirdin ki. Aa. Sən niyə şəkillərini çəkirsən? Hə, Mahirə keçən dəfə anon gilə gələndə bu mebellərdən görüb, indi dinləyin bahasını olursa olsun, məhz bu mebellərdən almağa mənə köməkliyi göstər. Alik, məhz bilmirsən, İstiqbal mebildə yeni kampaniya var. Nəqd alışda 20%-ə qədər endirimlər. Hər zövqə uyğun yataq, qonaq, yumuşaq mebil dəstəri var. Çatdırılma və quraşdırılma da pulsuzdur. İstəsən, onlayn da sifariş vermək olar. istiqbal.com.az Sualı olsa, ulduz 4646-ya zəng eləsin. Ulduz 4646. Əla, mən bu xəbəri verəcəyəm Mahirəyə. Bu da məndən ona bir köməklik. Sağ olsun, istiqbal mebel. Nəsqə, fikir vermişəm sənə, zövqün var da. Yeni ilə də belə süfrə salmışdın. Üstü qar qızdı, şaxta babalı yolkalı. Buna baxın, milli bayramımızda bu Novruz sayağı süfrəni haradan almışsan sən? Sən bir şeydə cehizliyi verərdin də. Deyirəm, zövqlər müxtəlif olur, elə səbəblər də. Suzani. Suzani var. Bax, gedirsən Suzaniyə. Müxtəlif ölçüdə, dizaynda. Bax, bu cür şəkillər həkk olunmuş süfrələr, pərdələr. Yəni, parça işi nə varsa, hamısı Suzaniyədə. Əcəb deyək, malına bax. Mən də oradan sifariş edəcəyəm. Elə, elə. Qardaşım arvatlarına da deyəcəyəm ki, səbişə cəhizliyi gətirib. Qoy partlasınlar. Qız Atası serialı reklamlardan sonra davam edir. Sabahınız xeyir olsun, nuş olsun. Ay, hər vaxtın xeyir qızım. Çox sağ ol, çox sağ ol. Dünən necə gözəl süfrə açmışdın. Belə, üzə çıxarlası. Buradan görünür ki, qaynanoğun əlinə baxmısan, nəsə öyrənmirsən. Nuş olsun, nuş olsun. Amma onu da deyim ki, yox, mən elə anamdan öyrəndiklərimi tətbiq eləyirəm. Bu mənim qablarım deyir. Bunu niyə götürmüsən? Çaşqaları deyirsiniz. Hə? Hə, sizinkilərdir. Alik icazə vermir də, öz stakanlarımı çıxardım. Sənə sərf eləyəndə Əli Kirama qulaq asırsan. Belə də yox. Bizim götür bunları apar, yuq qoy yerinə. Bir də mənim ceyizlərimə deyimə. Tahirə xanım, mən həmişə həyat yoldaşımın sözünə qulaq asmışam. Mən başqa çıxış yolum yoxdur, başqa stakan yoxdur, içim bunda. Sənə deyirəm, dur, apar, yuq, qoy yerinə. Sabahınız xeyir. Ay, mama, hara aparsan? Sabahın xeyir, həyatım. Diyə nə, hara aparsan? Diyə, ki, gəlim, yanır, keçəyəm mən. Qoy, qoy bura, qoy bir zəhmət. Mən stakanlarımı açıb çıxarda bilmərəm, sən qoymursan. Anon da icazə vermir ki, onun çaşqalarında çay içək. Bugün çay olmayacaq, qoy bura. Əşi, sənə qoymaz. Balasıyam, mən, o nə deyir, ayma bu? Əli Kiram, arvadıma tapışır. Bir də mənim ceyizlərimə dəyməsin. Mənim çaylı servizim qədimi Çexski servizdir. O, Naskanın qeydirmə servizlərindən döyür. Yaxşı ya sən mənim canıma. Naskanın babalını yuma ginən, sən də imanıbı yandırma ginən. Naska bu evə qızı ilə qeydirmə serviz göndərməz. Ayma, ölürəm, bütün gecəni yatmamışam. Bir də mənim üçün bunu
Televizyon gələ gələndə. Da stola yox da qoy dizimə. Bu bu tutqunə bunu öldürəm. Mən bunu açıram. Sən də ona gələn. Necə batıb be? Elə bir ki, belə ürəyimə batıb be. Onun şüşəsi ürəyimə. Yavaş yavaş. Ay ay yavaş. Özüm eləyərəm. Özüm eləyərəm, eləmə. Balam uşaq da qorxdu. Özüm eləyərəm. Xeyir gəlməyib sizdən. Bir bura. Görək. Yiyin. Yiyirik. Vidadi, geldin. Deyirəm ki, hava deyir ki, ay Nazı, Nazı yox, Nazı hoş. Hava deyir, ha, evə girmə. Sənə kim deyir ki, gir evə? Hə. Bir stul qoy otur həyətdə, şlankı götür ağaçları sıxar. Arada bir şlankı tut, hasardan o tərəfə qoy, İlqar da sulansın. Hasar demişkən, pul ver mənə bazarlığa. Hasar dedin, yadıma düşdü. Nazı, hasar eşiləndə pul nə tər sənin yadına düşdüyünü desən, iki qat verəcəm. Sən elə iki qat ver, axşam Nazı 5 qatına sənə. Onun cavabını qaytaracaq. Qadasına, buna baxı, buna baxı. Bax, 200-lü üzümə gülürük. Hasar pul, heç. 50 də 50-ə yapışmış deyə. 200 manat. Dadı, gəl çıx da. Arvad qaçmır, heç yana. Mən belə adam görməmişəm ki, arvadına o qədər bağlı olsun. Nəzəkən, səndən keçmirəm, heç düşmənimə də belə. Sürü carz eləmir. Gəl, gəl, sür, gəl. Səxişdir də, uşaqlıqdan belədir. Nə oldu, nə xəbər? İnanmayacaqsən. Bir kişi kimi... Qadasını alaram. Danışdım arvadına. Razı olmadı. Niyə? Sifətin turşutdu. Dedi ki, mən istəmirəm bizdə kimsə qalsın. Niyə bizdə qalmalıdırlar? Elə dedi, hə? Elə dedi. Kişi kimi dedinsə inandım. İnandım. İndi kişi kimi, get kişimi yola sal. Get, gözləyir səni. Sür maşını. Çingiz! Çingiz! Hə, hə, nə var, nə haraydı? Bu necə yatmaqdır? Dur, yatışına bax bunun. Sən bilməzsən, biz bəy nəsiyi, biz Liboy variantda yatırıq ki, Liboy vəziyyətdən də çıxa bilək. Vidadi birdən içəri girən ki, mən aley hop, arxaya çönəcəm, gizlənəcəm divanın dalında. Bildin, belə məsələ. Vidadi, bu vaxtı evə gəlmir, sən narahat olma. Amma İlqar deyəsən, doğrudan da gəlir. Bax, İlqar gəlsə, məsələ ondadır. Birdən deyək ki, gəlib burada qalmaq istəyirəm, evə işi də yoxdur, neyəcək? Bura bax. Burada hər ailənin başı dönək qalsın mənim kimi gizlənməyə yer tapsın. Başa dişdi, mənim kimi heç kim evdə gizlənməyə yer tapa bilməz. Sən rahat ol. Bu evdə adam çox olandan sonra sən heç gizlənməyə yer də tapmayacaqsan. Gizlənməyə mən yer tapmayacaq. Sən ona çəkət bacıma dirən ki, bu divandan gözünü çəksinlər. Bu divan mənlikdir, bildin? Bura mənimdir. Sadı, gəl, gəl, bıraxsın. Bu divan sənindir. Çingiz, ən yaxşısı bilirsən, neyiniyək? Neyiniyək? Ən yaxşısı gedək sizdə qalaq, salamatı odur. Dilim axı sənə ki, bizdə qalmayaq. Geçsəm, İlqar fikirləşəcək ki, mən gəldim, böyük cabanaq qorxdu məndən. Mən ondan qorxan oğlan oxşayıram. Dilim axı sənə, get bacıma dinən ki, divandan gözünü çəksinlər. Bura mənlikdir, şah! Gəldim. Öldürəmə ağrıdan, canımsan. Aa, yana dartırsan mənə özümə tərəf. Zağrımışam bütün günü. Nə yaxşı gəldin, elə sənə zəng edəcəkdim. Vaxtında gəldin. Ay, sən canın yanmasa. Əlvi də vurursan, ayağını ağrıyıram. Ələ salırsan məni. Bir bədənin ayağıdır da. Başqasının ayağını bir uzatmışam bura. Varam sənə xasiyyətivə. Yaxşı elədin, qulaq astın mənə çıxartmadın qab-qaşıqları. Özüm ölüm. Dilə məndən nə dilərsən. Nə dilərsən? Hər şeyə varsan, hə, Ali? Amma qulaq az, deyəm. Ağlıma birdən pul gələr, pul məsələsi olmasın. Ali, mən bilmirəməyi necə olacaq. Bax,
Mamam vermir öz cehizlerini ki, olmaz, onlar qədimidir. Sen de ben öz cehizlerimi çıxardım, icazə vermirsən. Yaxşı, biz çayı ovcumuzda içəcəyik. Məsələ burasındadır ki, mama da düz deyir də. Və bir də əlindən fikirlər. Düzdür, Naskan verdiği cehizlere mamanki çatmaz, ama arvadın da qabqaşıqları ucuz deyilər, biləsən, bahalıdır. Üç nədə, onda gerek mən gedim, təzə qabqaşıq alım. Neyiniyim? Al. Al, ay sağ ol seni, varam da sen bu ferasəti ver. Al, al sen bir şey. Uf, göyün iyi değil. Anda hayatım, sen pulu ver, ben gedim alım. Bu ayağla adamda pul olar, yani elə saldın beni. Ne dəxli var ya, ayağın pula ne adiyyatı var? Aa, sen görmedin, ben evden necə çıxdım, dilimi dişime sıxdım çıxdım ben. Yoxdur mən. Qaça qaça özdə. Pul yoxdur. Bu ayağla necə qaçırdın? Mən ne cibimdə, nə kartımda, nə maşınımda pul yoxdur. Xəbərim, Ayçan. Pul ver, gedib qab-qaşıq alın. Bəhanə eləməyə, heç nədə fikirləşməyə çalışma. Bak, acığım gəlir də bu xasiyyətindən də. Bak, ilan kimi zəhərbi buraxmasan ha. El çəkin deyilsin, hikken. Zəng gəldi, aa, mənim telefonumda zəng gəldi deyən. Özüm cavab verəcəm deyən. Alik, o zəng necə gəlir ki, telefonun səsini mən eşitmirəm? Gəldim, gəldim. Ha, bu təzə bəhanədir, bəli, təzə bəhanədir. Buranı çıxardacağım yerindən bu kapıdan. Görürsen, bakarsan, ben dediğim ben dediğim mamulü təsdiq edəcək. Sen deyəcək, ben deyən olacaq. Sen deyən olmayacaq. Mamulü ben deyən təsdiq edəcək. İndi sakit sakit, mənə başa salın ki, neyi bölə bilmirsiniz? Bu deyir, o deyir, mən heç anlayamıram, hə? Mamulü, sen oradan bildin ki, biz neyse bölə bilmirik? Mamulü, deyirəm ki, necə uzaq görən səni? Bizim aramızda bir məsələ var. Çox böyük məsələdir də, onu həll edib bitirə bilmirik. Nədir az o böyük məsələ? Qırdı, qızıldı, vardı, dövlətdi, bankdakı pullardı, torpasa həzidi, bəlkə evlərdi bölüb qutara bilmirsiniz aranızda belə mübahisə yaranıb. Nədir ay bala bu məsələ, nədir? Mamulya, o olsaydı yaxşı idi. Nəsə olub? Yox, ay mamulya, bu sadaladıqların heç bir də deyil, onlardan daha var. Nə olur? Mamulya, yolda gələndə... Səni vurdu? Yox, mamulya. Ondan daha betere. Balaşkam kişmişdi, bulka aldı. Ne? Kişmişdi, bulka aldı. Ama bulkanın kişmişsiz tarafını mənə verdi, kişmişli tarafını özüne götürüp onu bölə bilmirik. Bulku məsələsiymiş, önəmi? Qlobal məsələdir, çox, çox. Çox dərin məsələdir, onu heç kim həll eləyə bilməz. Deyirəm ki, sizin o kişmiş boyda o ağlınız var, mən bilmirəm sizlə necə bacarım. Mən deyirəm, görəsən, mən harda səhv eləmişəm? Özüm həyata gələndə, ya səni dünyaya gətirəndə. A, sənin boyunu yerə soxum. Keç. Yenə bulku var, kişmişli bilir. Boyunuzu yerə soxum. Bulku yiyən yerdə boğralanı bölərdiniz. Efel, adı kaç da? Ay seni, maymak. Sırtık diyor, ona necə bakır ona. Maraqlıdır. Çok. Bir yaxda bu dişimi onu dalayacağım. Aha. Bu da Efel kimi ortalıqda fır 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 fırlanır. Değil mi? Kaç gün endi? Ayşe mi? Ali. Aycan. Ayağın necədir? Ayağımı sokul deyir də bu ayaqdan da. Elə baxıb görürəm ki, yadımdan çıxsın ayağımın ağrısı. Sən getmədin bəs. Yox həyatım, mən səndən pul almamış, burada da qəşən qablar görmüşəm. O qabları da almamış, buradan çıxan deyiləm. Məndən pul istəmə. Pulu gedirsə anondan, Naska da sənin başından eləmək ki, deyəcək gələ. Nə qədər istəyirsən, qoyacaq ovcuva. Anam çönüb mənə deməz ki, ay qızım, sənə o boyda cir-cihiz vermişəm, niyə mən sənə pul verim ki, gedib qab alasan? Elə, öyle günah elə anondadır da. O bahalı-bahalı bagaymaları, o Madonna servisləri, xrustalları cihizliyi də qoşdu sənə. Bir prostoy qab-qacaqdan da bir 100 dənə versəydi, savaba batardı. Ay, 100 çox olmadı. Yox, nöşün çox olsun ki. Bir xeyri var, şəri var bu həyatın. Bəs nə? Elə alışmışsınız, gedib deyənəsiniz bu qonşu qapısında elə dilənəsiniz. Özümüzdə də olsun da. Yaxşı, Alik. Nə barədə? Mən nə deyirəm ki, pulu rast gedirsən anam versin, onda gəl gedin özün istə anamdan pulu. Görün verir yoxsa yox. Bu ayaqla?
Döymüsə gücünə gəlmişəmişə. O bayaqdan baxıb gülürdün ha. Hə. O komediyanı açaram indi yolda sənə. Baxarsın, gülərsən, yadından çıxar ayağın ağzı. Dur. Hopka çıxartma mənim üçün. Mən bularda üz gördüm. Mən bularda bu nəsildə sifət gördüm. Şümürdülər, yapışırlar adamın belə yaxasından. Deyir, ver ki verəsən, ver ki verəsən. Elə bilgindən ki, Alikin faydalı qazıntıları var, xəzinəsi var. Çardıb qoymalıdır bulağın o uçuna. Gedərəm, düş getmirəm. Atlanı çiyəm, gəri çiyəm. Həyatım, papaya da, mamaya da hədiyə almaq lazımdır təcili, amma bilmirəm nə alaq. Elə əsil vaxtında gəlmişsən. Salitonda Brown epilyatrı və taraş maşınını nağd və ya hissəli aldıqda Oral-B elektrikli diş fırçası hədiyə verilir. Həm də bütün Brown baxım məhsulları nağd alışda indirimdədir. Necədir, Savirşa? Əla, Salitonda həmişə əla kampaniya olur. Onda həyatım, sən papa üçün hədiyəni seç, mən də mama üçün. Aha. Bu diş fırçası da qızımızın hədiyəsi olsun. Olsun. Qızlar, havanın bu istisində fikirləşdim, nə alsam sizi sevindirə bilərəm, bir qlikoz aldım. Sağ ol, ay Səbuş, inanırsan elə ürəyimdən bir qlikoz keçirdi ki, içim sərinlənim. Bir deyirsən, təhmiş, bir qlikoza görə sevinməyə dəyər. Berk glukoza təkcə sərinləndirmir, onun tərkibində maqnezium, dəmir, vitamin C kimi faydalı elementlər də var. Hə, onda sən bax bu iki dənə berk glukozanı saxla balaşqan üçün, yoxsa gəlib dava salar. Gəldiniz, gəlin sizə salat hazırlamışam, nuş eləyin. Ay qızım, çox sağ ol. Mən mayonezli salat yiyəndə kökəlirəm. Yemeyim. Siz nə danışırsınız? Mən onu bizim süfrənin az kalorili mayonezi ilə hazırlamışam. Həm dadı əladır, həm də kökəltmir. Odur ki, nuş eləyin. Onda hamımıza nuş olsun. Sağ olsun bizim süfrə mayonezi də, həm də bizim gəlin də. Bacişkalar, buyurun, nuş olsun. Çox sağ olun. Görünüşü əladır. Görək dadı necədir? Bunların hazırlanma qaydasını bacıya da öyrədərsən. Bacışka hazırlanmağımı bilmirəm axı. Sifariş verdim, İstanbul lahmacundan gətirdilər. Çox tatlı deyim. Sən İstanbul lahmacun nömrəsini mənə də ver, mən də sifariş verməyə yaxşı. Hə, mən də yazım, aylıq üçün sifariş eləyəcəm. Onda bacışkaya 050-882-80-80. Mən çiğ köftələrini çox bəyəndim, evə sifariş eləyəcəm. Bacışka, çiğ köftənin menüyü təzə əlavə eləyiblər, onun nömrəsi başqadır. Yazırsansa, deyim, yaz. Deyə adımda qalacaq. 050-833-80-80. Qız Atası serialı reklamlardan sonra davam edir. Az evi işi gəlib aparsalar xəbəriniz olmaz. Bu nə sakitlikdir? Hə, mamula, mən də deyirəm, bu nə boşluqdur bayaqdan. Hə. Fikirləşirik daimuma. Nəyi? Nəyi nədir, nə qərara gəldin, nəyi niyəcək? Nəyi niyəcək? Heç nə. Ayma, İlqar papya nəsə desə, aləm deyəcək bir-birinə. Az, sən boyda İlqarın başına daş düşsün. Elə bax, o daşın altından da çıxmasın, bilə elə ölüb qalıb orda. Deyəcək. Deyəcək. Mən belə fikirləşirəm ki, heç nədə, çarəm yoxdur, İlqar gələcək, evdə gizlədəcək, bitər indi, da bitər, bir gün, üç gün, beş gün axırı bir şey fikirləşərik də. Başqa daha nə deyim? Ama sözdə bir boş-boşuna nə oturmuşsunuz, nə oturmuşsunuz? Bir durun, bir işin qulpundan yapışın. Sən də, hey, şütürüm pəri. Bunun saçlarına bax, azmın saçlarının uclarına bax. Yox, mən başa düşə bilmirəm. İlqar bu evdə necə gizlənəcək? Bu evdə Çingiz yaşayır axı. Sən ona yaşamaq deyirsən. Ömür boyu küncdə bucaqda gizlənib, yaşayır. Nə olsun? Amma gör necə gizlənir. Gör, papa tapa bilir onu. Yox, çünki Çingiz bəy nəslidir. Sən elə bilirsən, İlqar gəlib Çingiz kimi gizlənə biləcək. Gizlənə bilməyəcəksin, bizi biyabır eləyəcək, biyabır. Gizlənər, gizlənərsən, heç narahat olma.
Ay kız İlgar, Moskvada sənətsiz yaşayan adam deyə neçə vaxtdır? Niyə gizlənmir ki? Qoy gəlsin, gör necə gizlənir. Lazım gəlsə Çingizdən də yaxşı gizlənəcək, heç tapan da olmayacaq. Badişkalar, hələ biz bayaqdan əllərimizin gizlənməyini tərifləyirsiniz. Bunu bilməyin ən asan yolu İlgar gələndən sonra gizlənqaç oynanmaqdır. Onda biləcəksiniz ki, ən yaxşı kim gizlənir. Müdadim əlim, sizə çay gətirmişəm. Bilirəm, ağır işlə məşğulsunuz, yorğunsunuz. Bir stəkən çay üçün keyfiniz gəlsin. Hə, bunu yığışdır burdan. Sən ayaq üstə harada gəldi çay içməyi öyrənmişsən, mənim də özünə oxşatma. Yox, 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 içməsən, çək edəm. Yox, yox, içməsən, çək edəm. Yaxşı, yaxşı, içirəm, nə yaxşı içirəm. Tez, baxın, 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 tez, bir, iki, üç, çox sağ olun. Hə, içdim. Biz sonun ki, yaxşı adamsınız. Yaxşı adamsınız ki, məni qırmadınız, çayımı içdiniz, deyirəm. Söyləmək istəyirəm ki, siz böyük adamsınız, siz dahi insansınız, siz çox gözəl atasınız, həyat yoldaşısınız, qaynatasınız, üstəlik də pullu daydaysınız, deyirəm. Sizə gərək yaraşanı edəsiniz. Bilirsiniz nədir o? Mənim kimi bir avaranı bağışlayın geçsin. Çingiz, bəli. Mən dünyanın ən səxavətli, ən mərhəmətli adamı olsam belə, yenə səni bağışlamayacaq. Bağışlamayacaqsınız. Mən belə görəm ki, sözlərinizdən siz çox qəti adamsınız, fikrinizdən dönən deyilsiniz, deyirəm. Xayiş edirəm, içən çayın pulunu verin, mən çıxım gedim. Mənə olan borçlarından çıxarsan, indi xoş gəldin. Apar çayı da özün üçün. Gelin, get buradan. Sındı, sındı, sındı yenə, sındı, sındırın, sındırın. Nə olub, qapıda öldü də, ayıcı, sağ çıxdı, sındı. Can, anan ölsün, of, maşın geçir üstündən. Yox. Çıban çıxı bəyə, ağırdan olur. Yox. Bə, nə olub? Nə? Nə? Uuuu, bölünüb. Yox. Daş bölüb onu. İçiyəm də o gün. Yox, ayma, mən sənə deyərəm. Sən danışma, özüm deyirəm. Şeydullah gəlmişdi bizə. Şeydullah kim daha? Batı Mahirənin oğlu da. Sağ olmasın onu, stol üstündə. Nə qədər sənin bir şey verdiyin o cəhiz var idi ya. Tut süfrə ilə, dart ilə, cilin-cilin oldu bütün qab-qaşıq. Mənim də haberim yox, bunlar süpürürlər buna. Mən də belə keçəmdə, necə... Keçmədi mənim pəncəmə. Nazqa, imanım dilim yandı, inan, inan. Əgər qabağını almasaydım, mən ən az 2 litr qan itirəcəkdim. 5 dənə tikiş qoydular, 100 var. Yox, ayı dedə, baba qaydasından, əskini yandırdım, yapışdırdım. Qiyamət idi axşam evimizdə. Bilsən, əslində ayağı bizə nə boyda kəsilib, iyrənin ucu boyda. Bu yalansı deyil. Şişə batıb, heç qan belə çıxmayıb, ha. Allah, uşağın ayağı. Bunu, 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 heç imanımı yandırdı mənim, ona bax, ona bax. İyrənin ucu boyda, alayım. Şişirtdin nə boyda oldu. Aha, öldürəm ağrıdan, deyana bilmirəm, deyirəm, deyirsən ki, belənçiyinə. Şişdim, deyə deyəm, mən sənə ki, travmatologam, xirurgam, neş gəlmirsiniz üstümə, qab-qaşıq davası gedir. O, ortalıqda işlətdiyim qablar dünən sınıb, o bahalı cəhizimi də açmağa həyat yoldaşı mücazə vermir, anası da öz cəhizini vermir. Evimizdə qab yoxdur yemək-yeməyə. Bilmirəm, qab nə üçündür, işlətmək üçün, qab nə üçündür, sınmaq üçün. Get, mama qurban, qoxun edən nə qədər sermatda qab-qaşıq var, hamısını yıx, apar. Yıx, apar. Deyirəm elə mənim də dərdim, qab-qaşıq dərdi olaydı. Mən sənə nə dedim? Mən sənə dedim ki, ya, Nazqa bu məsələnin həllini tapacaq, gördün? Tapdı. Kaş elə mənim əyağım belə olaydı. Kaş elə mənim əyağım gipsiz olaydı. Üstündən maşın keçirdi, ofuldayıb deyərdim, bir dərdim. Aa, qulaqlara qurmuşsun, ha, ağzını qaramı olma gülsün. Xəbəriniz yox deyə nə baş verib. Çəkildik, nə deyən, nə oturun, deyən, deyən. Nə olur, Nazqa? Xəbərim var. İlqar gəlir, mən bu uşağı harada gizlədəcəm? Ayma! Ev yox, bir şey yox. Otura bilmədim, otura bilmədim. Deyirəm ki, bax, sən həmişə mamaya ən yaxın kürəkən olmuşsan da, Səbişə. Nə olar, bir-iki gün sizdə qalsın. Hə, nə olar ki, ayıma gəlsin, qalsın da bu şutağımız var. Deyən, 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 ağzını açdı. Gözünü yumdu, ağzını açdı. Deyən? Mənim evim beyəm. Zirzəmidir, mənim evimdə beyəm padval var. Mənim evim beyəm kamera xıran, indi də aynadır.
Ay Naska, harada gizlənimsən? Maşallah, evin elə bir nağıllardakı 40 otaqdır. Son otaqlardan birində daldan qapını bağlamaq. Daldan qapını bağlamaq demək asan deyək. Nərmişi gizlədim, Səbuşu gizlədim, Çingizi gizlədim. Yaxşı deyil axı, mən onu harada gizlədim, nədə bura səhər üçün gizlədim? Gözü, dilini mənim üstümə uzatma, gələn xoşuma gəlmədi. Götür sınqafı, sınqafı gətir. Oldu. Necə gəlmişəm, elə də gedəcəm, gedəcəm. Deyirəm ki, Alek, bir dəqiqə deyən da, sən mənim kürəkənlərimin ən ağıllısısan. Qoyma yerə, qoyma. Deyirəm, sən dünya görüşün də başqadır. Sən Çingisin, Səbuşun, İlqarın tayı deyilsən. Mama qurban, gör nə, ağrıyar əyəsən. Ağrıyar, dur nə deyirəm. Maması qurban, koftasına bardoğlu. Gör nə də sirkələm özümü. Deyirəm ki, sən Çingizlə Səbuşu çək qırağa. Belə oturun bir iclasdan mı deyim, məşvərətdən mi deyim, nəsə eləyin bir şey fikirləşdə. Sən təklif irəli sür, onların olsun ikisində başlamış. Onu mənə həval elə ki, onların saqqızlarını elə oğurlayayım ki, özlərinin də xəbəri olmasın. Yelən içində, şimdi qaldır görün, mama bir dənə baxsın. Nə nəmi istəyirsən? Mama, mama, mama! Mən gəldim bir dəqiqə. Vaya, mən səni hara azdırım ki, sən qayıdıb gələ bilməyəsən. Yaxşı, ayırdı cəmaat baxır, müştərilər baxır. Yaxşı deyil, ayırdı cəmaat baxır, yaxşı deyil. Mən baxır, siz bəy nəsildirsiniz, siz ayrıca bir ağıllı bir nəsilsiniz. Mən fikirləşdim, mən başa düşdüm ki, siz düz edirsiniz. Bəli, mənim kimi insanı nəinki bağışlamaq, ümumiyyətlə heç bağışlamaq olmaz, heç üzünə baxmaq lazımdır mənim kimi insanı. Qovmaq lazımı çıxsın, geçsin, deyir bəni. Sağ ol, Çingiz. Bəli. Halal olsun sənə. Bu sözləri sən deyirsənsə, amma altında nəsə var bunun? Bir daha deməyəm, altında elə olan elə üstündə olandır. Yəni, mən heç vaxt gizli saxlamıram. Mən deyirəm ki, yəni siz yaxşı adamsınız. Bax, məni bağışlayın. Mən də deyim ki, bir daha deməyəm, mən başımı daşdan daşa döymüşəm. Əbi, dəyən, görmə. Başını oran bura vurub gelin malicəsini. Mən elətdirəcəksin. Çıx, çıx, get buradan. Çıx, çıx. Bak, bir daha deməli, məni bağışlamasan. Mən bu şəhərdən çıxıb gedəcəm. Çingiz, inan, bilsəm ki, bileti qaytar pulunu geri almayacaqsın. O bileti sənə özüm alardım ki, biraz uzağa gedəsən. Mən gedim. Hə, get. Gedim. Gedim, get də. Deyən görüm, bir daha deməli. Deyən, deyən, aç gözü. Baxım. Hə. Ağzı bak. Yox, sizdə bir hallar var. Siz belə deyildiniz, siz get-gedə mənə oxşamağa başlamışsınız. Deyim mən! Mən sizi bu vəziyyətdə qoyum, heç ara çıxı gedə bilmərəm. Ay, işə düşmədik. Qalın. Məni işə saldırı əməlli başlı, nə olub mənə? Sənə oxşuram, getdikcəm. Yerləm ayaqlarımı. Əsəblərimə giriş. Nə hayda bunlar, nə hayda. Mən nə hayda, mən nə fikirləşirəm ki, mən neyinəyəcəm? Al, sən də yığışdır, da bunu yığışdır, yığışdır! Mama, Ayma. Nə var? Bir saat deyə gedib gəlirsən, bir fasilə ver də, dincəl biraz. Heç narahat olma. Az mənim gedəndən sonra dincələcək sizi. Anoz elə gedəcək, heç bir də daha geri dönməyəcək, geri dönməyəcək. Fikirləşək ki, qar gələndə harada qalacaq. Az sonra özümüzə yer axtarışı. Özümüzə! Mama, bunun başqa çarəsi yoxdur. Nə? Ancaq çarəsi boşanmaqdır. Mən bir böyük bacı kimi xeyirdamı verirəm. Boşan. Az sənin başın işləyir. Boşan nə də az? Mən bunlara nə deyirəm? Boşanmaq çıxış yolu deyil. Çıxış yolu deyil. Ağzın danışığını bil. Gör, nə danışır? Amma sən heç narahat olmayı. İlqar zarafata salıb deyəcək. Heç papa da bəlkə inanmayacaq. Ba, mənim ağıllı qızım. Gör, nə deyir zarafata. Elə sənin ərin də bizlə zarafat eləyir ki, gedirəm, gedirəm. İnanmırdıq. Nə oldu? Səs sorağı Kremldə. Bak, kişinin oğlu şəkil çəkdirəndə bildik ki, Kremldədir, Moskvadadır. Zarafat. Mamula, mamula, əgər İlqar zarafata gedibsə, narahat olmayın da, onda deməli, buradadır. Mən neyiniyim bunu? Bala, dur sən danışma. Yum, yum, get. Az at bunu Çingizlə. Alik, çağır, gəl. Dur, dur. Dur. Yelləməyə xanım ayaqlarımı, marş. Dur, dur, keç o tərəfə. Bu fikirləşmə yerinə mən fikirləşirəm. Boşansın mən. Oy, oy, öldürəm mən, öldürəm. Dözə bilmirəm, ağrısın, Səbuş. Yaxşı, Dalik, sən də dözə bilmirəm, ölürəm. Nə olub, keçib gedəcək də? Qulağın, sən ağıllı oğlansan. Mənim sözləri bir qulağımda sırğa elə ginən. Sən balaşqanı da götür, get qal öz evində.
Özüm elim, burada yer tutulsuz. Ata canım. Ali. Ay can. Getmək lazımdır sən. Mən balaşqama deyərəm, narahat olma. O gedər. Hə. Bir də mən böyüyümlə məsləhətləşməmiş, öz başıma qərar verə bilmərəm. Sən Naskan deyirsən. Ağlı var. Mən Naska ilə danışmışam, narahat olma. Mən Naska nə deyirəm ki, mən balaşqamı nəzərdə tuturam. Nə Naska? Yarımısan ha, bəxtə ver. Əcəb, arvatsız attım da atmırsan. Vah! İki cabanaq! Yenə nəyi bölə bilmirsiniz? Uzaqdan hiss elədim ki, burada bir axsaqqal fikrinə ehtiyac var. Deyibəm! Başlama, ağlı düşdü ayağıma! Gəldim köməyə. Cina, sən də harda aş, orada baş. Amma mən sənə bir söz deyim, özüm ölüm, tarixə düşə bilərsən. İndiyə qədər sən axsaqqallıq eləməmsən, amma axsaqqallıq eləməyindən tarixə düşəcəksən. Bu sənin şansın deyil. Bilirsən neyə, Cina? Bir qardaş məsləhəti. Sən şəriklevi yıx, qoltuğu var, git qalqinin öz evində. İlqar gəlir. O da gəlib burada qalsın. Nə deyirsən? Yaşır oldan. Demən sən ki aldatdım. O da ciddi deyirəm sənə. Başa düşmədim. Mən niyə gedib qalmalıyam kənar yerdə? Sən daha çox yer tutursan da. Daha çox yer tutursan. Bilirsən mən gedərdim. Amma mən gedə bilmərəm. Mənim üzərimdə böyük bir məsuliyyət var. Nə məsuliyyət? Deyibən? Anladım. Mən əgər əlimi bu ailənin üstündən çəksəm, bu ailə didərgin düşər. Paramparça olar. Başa düşdün? Bəli. Hələ üstəlik mən öz evimə yadam elə. Oraya hələ öyrəşmək lazımdır. Xüsusən də hələ anama öyrəşməliyəm mən. Adə gözümün lıxını çəkib mən ki, nənə sən mənim çam ürəyimin yağı əridi ya. Adə ki, də ağlayırı. Başqa. Mamulə seçək. Tez gəl. Bizim üçümüzü də. Hamımızı. Gidin. Düş qabağıma. Ötür məni. Yavaş yavaş gel ki, nənə. Ağlı düşür ayağıma. Adə ki, opla məni. Balaşqam, sən tələsmi. Mənim çox qəşək bir ideyam var. Deyirəm, o nə oğlan idi, tapdın, nərə getdiniz səni? O orada, sən burada. Ay qız, ərə gedin, ay, ərə getməyin, o orada, bu burada. Getmisə simici ərə bütün gün işləyirsən. Mən oturmuşam, qanım, sözlərimizin patladan başlıyor. Qanım, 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 Sən ümumiyyətlə danışma. Haqqına deyirlər. Ərə gedəndə gözün hara baxırdı ki, sənin qız başına. Ay, dır, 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 eləmə. Gəl, quluncum tutu mənim. Quluncumu tutun. Quluncumu. Əsəblərimi yodun. Az qoy, bir oturum daha yerə. Tut buradan. Dırıldama. Keç. Of. Yavaş yavaş keç. Ağrı tutub məni. Sən düş əyilmişsən. Sən əyilmişsən. Sən daşıyıram belimdə, neyini? Çağırtırmısan, nəsə qədiyəm. Yo, buradan keçirəcəyəm. Deyə, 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 deyə. Naska, belin tutul. Tutub, qunuş tutub, əsəb sinir damarım tutub. Canımsan mənim. Amma yaz oynama. Qret, qoy, qoy, qinən arada. Naska, sən indi məni məşvələt eləməyə üçün çağırmışsan ki, necə eləyək ki, Çingizi bu evdən çıxardasan, hə? Ey, mənə bax. Hə? Gözümə bax. Bacımın gözlərindən görürəm səni, sözü bedi. Öz gözlərimdən görməni. Gedərsən, o tonda evində danışarsan, bildin? Vah, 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 pırpıl sona, deyənim. Çingizi bu evdən çıxartmaq sənin başın üçündür. Deyibəm! Bəlkə deyəm, Halik, gəlin bir həftə sizdə qalıb. Sən mən belə rahat şəkildə öz evindən çıxarırsın, hə? Ağzı üstü yerdədir. Sən hələk bir gəl, mənim evimin kamdarından içərim. Bir dəqiqə dayanayım, bir dəqiqə dayanayım. Nə olur, hə? Bax, nə olur? Burada kar var, burada eşitməyən var. Nə səs sözü atmışsınız başınıza, hə? Mən deyirəm ki, mənim qohum, əqrəbəm, qızım, kürəkənim mənə bir çıxış yolu göstərsin. Siz burada ev davası, yer davası edin, çıxış yolu. Bu uşaq gəlib harada qalacaq, harada, harada? Başımda. Bunların nə vecnəyi, hamısı ər-arvat, gəlib kök salıblar bura, oturublar yan-yana. Mən qalacam, mən. Gəlib görəcək İlqar ki, bu kürəkənlərimin əlindən yer yoxdur qalmağa. Təzdən qayıdıb gedəcəyəm, atmaya qalacaq mərsiz. Hə, əgər elədirsə, deyirəm bəlkə sən vurub deyəsən, yarı yoldan qayıtsın, hə? İşi də asan olar. Yox, dərdimiz İlqardır. Səni yazıq qılandırsın, acıqva da gəlməsin. Vaxtında ərin o üç mərtəbəli villanı satmasaydı, indi gələndə belə ortalıqda qalmazdı. Satıb da neyə? Heç nə, neyə gəlsən? Sən də maşallah ağzımdan dürürəcəm, ahir tökülür, ha? O dəqiqə hiss olunur ki, Naskanın məktəb yolunu keçmişsən. Hə, hə, indi məktəb direktoru gələcək, hamımızın qiymətini verəcək, Diyanın. Məktəb direktoru kimdir? Papağın deyirdi. Abi, dadı ki, məktəb direktoru keçir. Sən də, Rüçün o iki diş bıraq da. Nedir?
Ne diyor? Heh, bir daha demeyelim. Hiç maşını da demedin. Bugün hoşuma geldi maşın sürmeyi. Üç tane kırmızı ışıkta kesmeyeni nezere almasak, belə de. Belə bir iki selfie. Olur da, ama ümumi beğendim ben maşın sürmeyi. Çok sağ ol, birden narazı olarsın. Sürmek güzel bir şeydi. Ben senin özünden narazıyam. O da çetin güzeli. Bir daha de. Birden beni işten çıxardıb, kürəkənlərdən birini işe götürürsün. Aramız pis deyər, ha? Aramız heç vaxt indiki kadar pis olmayacak. Mən nəzakətə görə susuram. Sən də bacına görə sus ki, işin geçsin. O vaxt sənin evin damı başıma uçdu ki, sən mən deyənə qulaq asmadın. Mən nə qədər sənə deyirdim eləmə, vermək nə də. Sen neden danışamakın aşkına? Baxmırsan benim gözüm içine bir hava edirim. Sus, sus, sus. Gerilim, sinirler gerilim. Sus, sen vabşe danışma. Bilirsen ne var? Ne var? Bu problem, tekce benim problemim değil, bilirsen. Vidadi gelir, sizin elə sirlerinizi, elə işlerinizi açıp o kişinin ucuna koyaram ki, matınız mutunuz kuruyar. Bildiğin ne var? Amanın gülü dön aşka. Bak, hayır şeyin ama senden. Ant veririm sənə asvitliyin ya da yanan o saçlarına. Bax, mənim heç eybim yoxdur. Özüm ölüm, mənim bir eybim var, o da mənim eybsizliyimdir. Həbə həribəs nə? Mən sənin qızlarını fikirləşirəm. Bir dakika, bırak. Başa düşmədim, sən qızlarını deyirəm. Mənə neş göstərir? Qızdır bəyəm. Nəzakət xanım, nəzakət, siz ağıllı bir kadınsınız. Əslində mənim çox gizli işlərim olub. Vay, vay, vay. Mən protiv deyiləm. Hər biri 10 manatdan mənim bütün gizli işlərimi vidadiyə açıb tökə bilər. Çin. Deyirəm, o kişi gəlib elə bir dənə səni burada görsə, o birisiləri açıb tökməyə ehtiyacaqdır. Ehtiyacaqdır. Şəkət. Dur, məktəb direktoru gəldi. Ne olup burada? Kulağıma ses güldeydi. Ses de yerde, belli. Bir daha de. Ben demek istiyorum. Demeli bilirsen de. Sen git, kimse geldi, ben açarım diyen. Kızım açarım diyen görür. Haydi sındırmayın kapını. Gel, malı kalkar. Sevinirsin. Bu siz belli olanda ben de sevinirim. Səbəbi nədir? Mamaya deyim, mama da bir sevinsin gözü. Sevinim mamayla, sevin, sevin. Aa, hiç bilmirəm, sevinim, gülüm, ağlayım, bilmirəm. Bu nədir məsələ? Mamula! Can! Sənə bir dənə şat xəbərimiz var. Oh, bilmirəm şat xəbər için. De görüm. Mamula, gəl bunu. Ailəmizin bir nömrəli iştirakçı balaşqam desin. Mamula, biz kiraya ev tapdıq. Bizi bağışlayın, köçürük. Başa düşmədim. Hardan tapmışsınız kirayə evi? İdadi müəllim, sizi peykanıda görməyimizə görə mən çox xoşbəxtəm. Deyə mən düşünürəm ki, siz də eyni şəkildə xoşbəxtsinizdir. Həyə, mən səni tanıyandan hələ səni gördüyüm gün xoşbəxt olmamışım. Gəl, mama qurban. Ay, vidadə. Nəzakət. Can nəzakət. Bu, Çingiz nə gəzir bu evdə? Sən də əsəbləşmə. Dur, pəncə evi çıxart, hə, Alik. Get yuxarı, bir duş qəbul elə rahatlan, axşam hara gedirik. Bir qonaqlıq var. Bir qonaqlıq var ki, Nazı sənə bir balıq qızardacaq, nar şəraplı, nar turşulu, soğanın özü, qırmızı soğan belə üstünə. Ağzım sulandı elə. İlqar, İlqar gillə gedəcək. İlqar qonaqlıq verir, hə? İlqar qonaqlıq verir? Hə? Hansı evdə? O çıxı, danışdı da. Hansı evdə verəcək? Öz evində. Qəribə söz danışdı. Nazırım, yaxşı oldu. Siz yığışıb gedərsiniz, məndən də salam deyərsiniz. Amma mən dostlarıma söz vermişəm, balığa gedirəm mən. Da gör, bu nə danışır? Nə danışırsan, sən? Dost həmişə var. O balıq da həmişə, dənizdən o tərəfə çıxası deyil ki, gedərsən də. Amma qonaqlıq həmişə bir yerə yığışa bilmir, yaxud dur. Dəzin, dənə qurban olaram. Sən qobidən maçın üzərini... Yaxşı, yaxşı. Söz vermişəm, eyməm? Elə, elə.
Ayma, ama inersin biz bayağıdan şoktayız. Sen ne danışırsan, ne qonaqlıq. Ayma, çok rahatsan seni. İlqar gelip çatı ve Moskvadan Bakıdadır. Neyineceğiz biz, harada kalacağız? Az duracağım, indi karşısında çıkıdı çıkıdı oynayacağım. Neyineceğiz sen? Götüreceğiz sen ervi, senin erin o evi satıp çıkıp gedenden sonra yeni o yiyesi indi kvartirant verip, kiraya verip. Aparacaksan salacaksan ora. Ya sıra burada ne var ki böyle? Öyle dert edilirsiniz her şeyi. Mamula. Ne var? Mamula, o eve axı mən özümüz için demiştim. Bəs biz harada qalaq? Danışdı, danışdı. Al çörək almağa 20 qəpikləri yoxdur. Hansı, bax, de, cibində sənin pulun var. Hansı, hansı pulla sən ora kiraya aparırsan bu qızı? Sənin nənəm, evin kişisi. Hansı pulla? Balaşka, ben hiç onu fikirləşməmişdim. Mamula düz deyir de. Eğer pul verməliyisə, onda ben qalım. Ay, sağ ol. Elə, heç nə. Görün nə deyirəm. Əsas məqam, əsas vacib şərt bugünü yola verməkdir. İndi dur, get. Sən İlqarla evinizə, siz də, haydi, marş. Kollektiv surətlə durursunuz, gedirsiniz bunlara. Süfrə açırsınız, şey eləyirsiniz, qəşək balıqları qızarsan, qəşək qızardırsan. Durun da. Az dur! Mən də kişini hazırlayacağım. Qəşək, birazdan bir iqtisada gəlirik. Dur, əlvi verməyə, qalxa bilmirəm. Tərpənmirəm. İlqar geldi gitti. Çok yavaş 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 tut. Hiç kabakta da. Tartma beni, yıkılarım indi. Bak budur ya, Vidadi müəllim budur. Həs salam Vidadinin de balığa getməmək məsələsini nazı belə həll etdi. Ümumiyyətlə bir şey deyim de, deyir köylünü balıq istəyənin quyruğu gərək elə nəzakətin əlində olsun. Nəzakətin. Analar gör necə qızlar doğub, babası. Ya da geç olanı koy, əyləq koyun başına, gel. Pıs! Ali! Üçüncüsü qaldı, bura gel. Elə bir fürsətdən istifadə edib başımı qapas. Ali, qalibə fürsət düşmüyü, bak qapas deyəsəm. Amma ki, kişmişli tərəfin özünə götürdü, kişmişsiz tərəfini mənim. Əncam çəkəcək, işləcək, işləcək məktəb direktoru. Məktəb direktoru kimdir? Vidadicin məktəb direktoru keçir. Sən də, rüçunu iki diş bırak da. Dişləməklə düşün. Dişləmək. Əlifi də vurursan ayağını ağrıyıram. Ələ salırsan məni, başqası. Yox, heç öldüm mən, öldüm. Sən o Şeydullanı mənə misal çəkmə. Abi daha bizim məktəb direktoru keçi. Sən də Rusun o iki diş bırak da. Ne deyim? İki diş sarımsaq, ne diş de. Çok mu? Ofis Hayt Mağazalar Şəbəkəsi, Saliton Mağazalar Şəbəkəsi, Berk Glukozanın baş sponsorluğu, İstiqbal Mebelin sponsorluğu, Möcüzə Yağları və bizim süfrənin xüsusi sponsorluğu ilə Qız Atası serialı bitdi. Ya da geç olanı koy, əyləq koyun başıma, gel. Ali! Üçüncüsü qaldı, bura gel. Elə bir fürsətdən istifadə edib başımı qapas. Ali, qalibə fürsət düşmüyü, bak qapas deyəsəm. Amma ki, kişmişli tərəfin özünə götürdü, kişmişsiz tərəfini mənim. Əncam çəkəcək, işləcək, işləcək məktəb direktoru. Məktəb direktoru kimdir? Vidadicin məktəb direktoru keçir. Sən də, rüçunu iki diş bırak da. Dişləməklə düşün. Dişləmək. Əlifi də vurursan ayağını ağrıyram. Ələ salırsan məni, başqası. Yox, heç zaman. Öldüm mən, öldüm. Sən o Şeydullanı mənə misal çəkmə. Abi daha bir məktəb direktoru keçir. Sən də, rüçunu o iki diş bırak da. Ne deyim, iki diş sarımsaq, ne diş de. Çok mu?